Amiya salamlar dostlar. Bu günləri biz gözəl bir reseptlə Bakı paxlavası edəcəyik. Ola day müsibət, dəm dəstgah başladı. Deməli dostlar, xəmirimizi yoğurduq, bunu da qoyuruq, özünə gəlsin. Thank you.
Hə, deməli bu da hazır. Bunu göndəririk sobamıza. Pişsin, görək necə ləzzətli bir çıxacaq. Getdik. Deməli dostlar, paxlavalarımız bişik. Baxın, onlar super bir şeydir, baxın. Yine bunun dadına baxaq. Baxın, yağını çıtır çıtır. Gözəl, super, möhtəşəm, ləzzətli çıxıb ağır. Siz də bu reseptlə bunu deneyin, tadına baxın. Sağ olun!